Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərimiz. Bugün sizə mən yenə Yeni Ramanı qəsəbəsində həyət evi təqdim edirəm. Ev şəxsi özünə tikilən evdir və hazırda evdə yaşayış var. 3 sotun içindədir. Yerdən təxminən 5 daş kürsüdə tikilib. Hazırda evdə yaşayış var, bir daha qeyd edirəm. Evin həyətində addenli, sanitar qovşağı və hamamı var. Gördüyünüz kimi buranı belə bağlayıb naves kimi eləyiblər yarı hissəsini. Ev Pətəy Market yaxınlığındadır. Magistral yola təxminən 200 metr məsafəsi var. Həyətində əkin sahəsi var. Əlavə məlumat üçün buyurub zəng edib məlumat ala bilərsiniz. Ev 4 otaq 150 kvadratdan ibarətdir. Qiyməti isə 71.000 manat. Sənədi çıxarış, real alıcıya endirim mümkündür. Ev 4 otaqdır, bir daha qeyd edirəm. 4 tərəfi də cüt daşla tikilib, istilik sistemi isə kombidir. Bu evimizin, belə deyim də, xol hissəsidir, yəni giriş hissəsidir. Bu evimizin mətbəxidir. Satış zamanı bu gördüyünüz gözəl mətbəx mebeli evin içərisində qalır. Baxın, evin 4 tərəfi də cüt daşdır. Kombilər də hazırda işlək vəziyyətdədir. Bu evimizin dəhlizidir. Gördüyünüz kimi necə geniş dəhlizi var. Başlayaq evin yataq otaqlarından. Bu evimizin birinci yataq otağıdır. Yataq otaqlarında və qonaq otağında rəngli işıqlardan istifadə olunub. Qazı, suyu, işığı, evin bütün kommunal xəttləri var. Bu isə uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. Evin qiymətini bir daha qeyd edirəm. 71.000 manat, real alıcıya endirim mümkündür. Bu isə evin sanitar qovşağıdır. Hamam aksesuarları da var. Və bu da evin yataq otağıdır. İndi sizə evin qonaq otağını təqdim edəcəm. Aboyları var, polları laklındır, kuxna mebeli də var. Demək olar ki, tam hazır giryaşa evdir. Bu da evin qonaq otağı. Videomun sonuna da izlədiyiniz üçün təşəkkür edirəm. Səhifəmizə dəstək olmağı unutmayın.